44 günlük vətən müharibəsində sona qədər qəhrəmancasına döyüşən igid oğullarımızdan biri Vüsal Şükürov. Şuşanın azadlıq günü, noyabrın 8-i onun şəhadət tarixinə çevrildi. Ağcabədi rayon Şahmallar kəndində anadan olan Vüsal 25 yaşını qeyd etməyə 5 gün qalmış, Şuşa uğrunda gedən şiddətli döyüşlərdə rəşadətlə vuruşaraq şəhid oldu. Hər dəfə telefonda danışanda bizə təskinlik verirdi ki, narahat olmayın, hər şey yaxşı olacaq, qələbə bizimlədir, irəliyirik, sağ salamat gələcəm, narahat olmayın. Bizə həmişə elə deyirdi. Biz də hər günümüzə şükür eləyirdik ki, Vüsal sağ salamatdır. Amma noyabrın 8-də xəbər aldıq ki, Vüsal qəhrəmancasına həlak olub. Biz bu qələbəni Vüsal kimi şəhidlərimizin hesabına, oğulların hesabına əldə elədik. Yenə sevinirik, torpağımız Vüsal kimi şəhidlərin, oğulların hesabına qaytarıldı. Amma kədərlənirik ki, bu cür oğullar aramızda yoxdur. Həmişə yoldaşları deyirdi, şəhid verdikcə pis olurdu. Vüsal bizə deyir, təskinlik verirdi, deyirdi, vətən sağ olsun. Vüsal Şükürov 2016-cı ildə hərbi xidmətə gedib. Elə hərbi xidmətdə olarkən başlayan aprel döyüşlərində də iştirak edərək böyük şücaət göstərib. Ailəsinin yeganə övladı olsa da, vətən sevgisi onu sentyabrın 27-sində başlayan 2-ci Qarabağ müharibəsində də könüllü olaraq cəbhəyə yollanmağa sövq edib. Füzuli, Cəbrayıl, Hadrut qəsəbəsi, Xocavənd rayonu istiqamətində düşmənlə qəhrəmancasına vuruşan Vüsalın döyüş yolu Şuşada sona yetdi. İgid vətən oğlu şəhadətə, Şuşa isə azadlığa qovuşdu. Mən oğlumla fəxr eləyirəm, qəhrəmancasına müharibədə döyüşüb, qəhrəmancasına da Şuşa şəhərində şəhid olub. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Mən şəhidlərimizlə fəxr eləyirəm ki, şəhidlərimiz qanın bahasına bizim torpaqlarımızı azad etdilər. Fəxr eləyirəm ki, belə oğullar yetişdirmişik. Ağcabədi şəhər şəhidlər xiyabanında dəfn edilən Vüsal indi ailəsinin tək övladı deyil, bütöv Azərbaycanın və azərbaycanlıların qəhrəman oğludur. Adı zəfər tariximizə və qan yaddaşımıza əbədi həkk olunan milli qəhrəmanlarımız kimi şəhid Vüsal Şükürov da hər an qəlblərdə yaşayacaq.